Prezident İlham Əliyev Tənzilan Arbayevanın rəhbərlik etdiyi nümayəndə heyətinin Ümummilli Lider Heydər Əliyevin 100 illiyinə həsr olunmuş Azərbaycan Respublikası Milli Məclisinin xüsusi iclasında iştirakını yüksək qiymətləndirərək, ulu öndərin xatirəsinə göstərilən ehtirama görə təşəkkürünü bildirdi. Dövlətimizin başçısı Özbəkistana səfəri zamanı Prezident Şafqat Mirziyoyevlə birlikdə Ulu öndərin abidəsinin və onun adını daşıyan parkın açılmasının da bu ehtiramin təzahürü olduğunu dedi. Ümummilli Liderin dost və qardaş Özbəkistanla və Özbəkistan xalqı ilə əlaqələrə böyük diqqət yetirdiyini xatırladan Azərbaycan prezidenti bu siyasətin bu gündə bütün istiqamətlərdə davam etdiyini məmnunluqla vurğuladı. Prezident İlham Əliyev Özbəkistanın dövlət başçısı ilə dostluq münasibətlərinin ikitərəfli əlaqələrimizin genişlənməsi işinə xidmət etdiyini bildirdi və bu işdə qarşılıqlı səfərlərin önəmini qeyd etdi. Dövlətimizin başçısı bu yaxınlarda füzulidə olarkən Özbəkistan prezidenti tərəfindən Özbək xalqından hədiyyə olaraq burada inşa edilən məktəb binasında aparılan tikinti işləri ilə tanış olduğunu məmnunluqla bildirdi. Prezident İlham Əliyev Tənzila Narbayeva'nın ölkəmizə səfərinin də əlaqələrimizin inkişafı baxımından önəmini qeyd etdi. Tənzila Narbayeva ilk növbədə Özbəkistan prezidenti Şafqat Mirziyoyevin salamlarını və ən xoş arzularını dövlətimizin başçısına çatdıraraq qeyd etdi ki, Özbəkistan prezidenti strateji tərəfdaşlığa söykənən Azərbaycanla dostluq əlaqələrini yüksək qiymətləndirir və Azərbaycan prezidentinə qardaşlıq münasibətləri bəsləyir. Azərbaycan prezidenti salamlara və xoş sözlərə görə minnətdarlığını bildirdi. Onun da salamlarını Şafqat Mirziyoyeva çatdırmaq xahiş etdi. Prezident İlham Əliyev Şafqat Mirziyoyevin rəhbərliyi ilə Özbəkistanda uğurlu islahatların həyata keçirildiyini dedi. Bu yaxınlarda keçirilmiş referendum münasibəti ilə təbriklərini çatdırdı. Öz növbəsində Tənzilan Arbayeva hər iki dövlət başçısının rəhbərliyi ilə Azərbaycan və Özbəkistanda bütün sahələrdə uğurların əldə edildiyini vurğuladı. Özbəkistan Ali Məclisi Senatının sədri Ümummilli liderin 100 illiyinə həsr olunmuş Milli Məclisin xüsusi iclasında iştirakından məmnunluq hissi keçirdiyini bildirərək, ulu öndərin ölkələrimiz arasında dostluq münasibətləri lərinin qurulmasında xüsusi rolunu qeyd etdi. Vurğuladı ki, Özbəkistanda Ulo öndərlərin xatirəsi dərin hörmətlə yad olunur və dahi şəxsiyyətin anadan olmasının 100 illiyi münasibəti ilə tədbirlər davam edir. Qonaq bildirdi ki, torpaqlarımızı işğaldan azad etməklə Azərbaycan prezidenti ata vəsiyyətini yerinə yetirib və Azərbaycan xalqının qəhrəmanı olaraq tarixi missiya həyata keçirib. O, eyni zamanda qoşulmama hərəkətini Azərbaycanın uğurlu sədirliyinin xüsusi ilə qeyd etdi və ölkəmizin rəhbərliyi ilə hərəkətin nüfuzunun artdığını, onun təsissatlama sistematik mətndə mühüm işlərin görüldüyünü vurğuladı. Tənzilən Arbayeva mədəniyyət və humanitar sahələrdə əməkdaşlığımızın xüsusi əhəmiyyət kəsb etdiyini deyərək, bu xüsusda Azərbaycan prezidentinin Özbəkistan mədəniyyət xadimlərini, Özbəkistan prezidentinin isə Azərbaycanın mədəniyyət xadimlərini təltib etmələrinin önəminə toxundu. Bunun mədəniyyətçi lərinə böyük ruh və həvəs verdiyini diqqətə çatdırdı. Qonaq Özbəkistandan Azərbaycana səfər edən nümayəndə heyətlərinə daim göstərilən diqqətə görə də təşəkkürünü bildirdi. Söhbət zamanı xalqlarımız arasında ortaq tarixi köklərin, mədəniyyət və dil bağları nın olması xüsusi ilə qeyd edildi. Görüşdə bildirildi ki, maşınqayırma, kənd təsərrüfatı, tekstil sənayesi, energetika, investisiya qoyuluşu və digər sahələr üzrə konkret layihələr və bilgə fond var. Hər iki prezident tərəfindən bu layihələr davamlı şəkildə diqqət mərkəzində saxlanılır. Ölkələrimizin beynəlxalq təşkilatlar, Türk dövlətləri təşkilatı çərçivəsində uğurlu əməkdaşlığı vurğulandı. Gənclər sahəsində əməkdaşlıq Azərbaycan və Özbəkistan gənclərini bir araya gətirən forumların keçirilməsinin önəmi bildirildi.